Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yanvardan etibarən pensiyalar artırıldı. Pensiyaçıları maraqlandıran isə o idi ki, həmin artımı nə vaxt alacaqlar. Dövlət Sosial Müdafiə Fondunun mətbuat katibi Rəşad Mehdili xəbər ertəsinə bildirib ki, pensiyaçılar bu ayın sonuna kimi artımlı olan pensiyalar alacaqlar. Bakı və Abşeronda isə artımlı olan pensiyalar verilməsi başa çatıb.